olmasan, hə, azmiyini oxumuşam. Mexanikam bitirmişam. Bəs mən, deyirsən, gənclikdə də axı mən papanin tərəfdə görmüşəm də, altında ulduz kursları. Bəs o universitetdə, o Avrasiya deyil ki. Axı universitet var axı orada, görmüşəm, altda ulduz kursları yazılıb. Gözəl xanım, salam. Yaxşıyam, çox sağ olun. Röşqaya öyrəşiblər də. Yo, röşqadan əlavə, başqa qızlar canlı açır. Deyib dur ayağa, oh, baxıram da canlılara. Görəm ki, bunlar durur ayağa. Elə də yaxşı, deyən kimi dururlar ayağa. Mənim xoşum gəlmir. Haralarda sən yoxa çıxmışsan, buradayam. Acıdım, ey. Qeym salat yiyəm. Salat. Salat yiyib gələcəm. Ayo, duran deyiləm. Ayaq üstü görmək istəyirsiniz, videolarım var. Ehtiyac yoxdur. Mənim ayağa durmağım. Salam, aleykum, salam. Ölürəm də sənin üçün. Doğrudan akula. Mənə takib at, sonra bağla. Mən heç kimə takib atmıram. Takib atdıqlarım ya canlıya qoşduqlarımdır, ya da kimsə mənə dəstək olursa, belə atıram. Heç kimə takib atmıram. Bir də moderatorlarla kimsə görürəm ki, aktivdir. Follow belə, vəsio. Yo, reklam eləmirəm. Kənan, çox sağ ol, ay Kənan. Əmirəm, eləsəm qızları eləyirəm. Sən üzün gülmür. Nəyə gülüm? Hə, nəyə gülüm? Pustu bu dəqiqə. Halım yoxdur, acmışam. Geyib yemək yiyəcəm, özümə gələcəm. Salam. Nəyə gülüm? Gülməli nəsə olsun ki, uşaqlar gülüm. Belə yəni, durduq yerdə gülməyin yeri yoxdur. Mən deyib gülən biri xanım, amma mən nəyə gülüm?
Fariz, ikinci səhifəmdir. Çox sağ ol, Fariz. Orada spam deyəm deyə gəlmişəm bura. Evlisiz? Niyə o? O nə hansı beynlə sual verirsiniz? Evli deyiləm. Deyə atım sən follow. Atdım ay Fariz. Sən restorana dəvət eləyirəm. Hansı restorana dəvət eləyirsən? Dev görüm hələ gəlmək olar ya yox. Dəvət eləsən Allah bilir 1 manatlıq dönər. Dönərxanaya dəvət eləyəcəksən məni. Tural 122. Sənin şəklin məndə var. Sildirərsən şəklini məndən. Paylaşacağam səhifəmdə. Profilindən götürmüşəm. Screenshot eləmişəm sənin şəklini. Baxarsan. Mən də dəvət eləyirəm. Hansı restorana dəvət eləyirsiniz? Yazın görüm. Baxıram. Oxuyuram. Görüm gəlmək olar. Mən məkana həmişə fikir verən biri olmuşam. Hər məkana getmirəm. Gəl gedək domino oynayaq. Ona bunu atırsam məndən yox. Əlli qəpik restoranı gedər. Nə? 50 qəpik olub çayxana Musa Bəyovdakı. Orada nə işim var? Lateras yaxşıdır. Elə bil kökəlmişsin. Yox, kökəlməmişəm. Burada belə görsənirəm. Gəl gedə Sədinin toyuqluğuna. Avtoş dönərə get. Avtoş dönər nədir sən Allah? Bir dəfə Xırdalanda Avparkda yazılmışdı avtoş dönər. Heç mən bilmirəm o avtoş dönər haradadır. Orada görmüşdüm avtoş dönəri. Mən dönər yiyən deyiləm. İyrənmişəm dönərdən. Yemərəm də qutardı. Ölsəm də az qalsam da mən dönər yemərəm. Mən getdim inşaatçılarda bak telekom var onunla üzbəyüz dönərxana var idi. Getdim oradan dönər aldım. İnanın Allah pulun ödəmişdim axşam vaxtı idi. Kişi başını qaldırdı gördüm kişinin üstü ağ rəngli geyinmişdi. Kir pasta yəni iyrənc. Mən ona heç nə demədim qəlbini qırmaq istəmədim. Bəlkə indiki ağlımla deyərdim amma. 2-3 ilin söhbətidir. Mən pulun ödədim, aldım dönəri verdim itə yedi. Çünki o çox belə iyrənc idi də. Dedim mən bir də dönər yeməyəcəm. Leş Tofiqin dönəri. Yasamaldasan. Mən Hindistandayam. Sən haralısan? Azərbaycanlı. Elə danışırsan ki, güya səndən yoxdur. Özvü biraz ağır apar. Bu dünyada bir dənə günəş varsa, o da mənim. Məndən varsa kimdir o çıxsın qabağıma. No name-i atın səssizə uşaqlar zəhmət olmasın. Mən başımı apardı yox. Hiltonda qonağım ola bilərsiniz. Hiltona sən anovu apara bilərəm. Atamla gitsinlər, istirahat eləsinlər. Yəni problem deyil. Uşaqlar, mən canlını bağlayıram. Gələcəm, gedim corab geyinim. Ayağım üşür. Gedim corab geyinim. Biraz salat yeyim. Özümə gəlim, enerji toplayım. Gələcəm, matı, baka.